Salam, bu günlərdə Milli Məclisdə Hesablama Palatasının 2025-ci il üzrə hesabatı dinlənildi. Bu hesabat artıq bir neçə gündür ki, müzakirə mövzusudur və xəbər səhifələrində tez-tez rastlaşırıq bu hesabatdan irəli gələn xəbərlərdən. İndi isə biz Hesablama Palatasındayıq. Palatanın aparat rəhbəri Tamerlan Yusifzadə bizə 2025-ci ilin hesabatı ilə bağlı suallarımızı cavablandıracaq. Tamerlan müəllim, xoş gördük sizi. Xoş gördük. Bəlkə qeyd etdiyim kimi 2025-ci il üzrə Hesablama Palatasının hesabatı dinlənildi Milli Məclisdə. Bu hesabat nə ilə fərqlənirdi ki, belə ajitaj doğurdu? Çox sağ olun müəllim. İlk olaraq bildirək ki, ötən həftə Hesablama Palatasının fəaliyyəti haqqında hesabat 2025-ci il üzrə Milli Məclisin komitə iclasında müzakirə edildi. Cari həftə ərzində plenar iclasda müzakirə olundu. Hörmətli millət vəkilləri tərəfindən hesabatımız müsbət qiymətləndirilib və sonda səsə qoyularaq hesabatın nəzərə alınması barədə qərar verildi. Hesabat qanunvericiliklə müəyyən edilmiş 4 fəaliyyət istiqamətinin hər biri üzrə ətraflı məlumatları özündə ehtiva edir. Bu fəaliyyət istiqamətləri barədə qısaca məlumat verim. 4 fəaliyyət istiqaməti deyəndə biz nələri nəzərdə tuturuq? Hesablama Palatasının nəzarət tədbiri həyata keçirmək kimi bir fəaliyyət istiqaməti var. Eyni zamanda dövlət büdcəsi və büdcədən kənar dövlət fondlarının büdcəsinin layihəsinə və icrasına rəy vermək. Üçüncü istiqamət dövlət maliyyəsinin idarə edilməsi ilə bağlı təklif və tövsiyələrlə çıxış etmək və dördüncü istiqamət beynəlxalq əməkdaşlıq etmək. Hesabat hər bir fəaliyyət istiqaməti üzrə məlumatları ətraflı özündə əks etdirir. Yeniliklərə gəldikdə nələri biz qeyd edərdik? Hesablama Palatasının sədrinin, hörmətli Vüqar müəllimin həm Milli Məclisin komitə iclasında, həm də plenar iclasda bu məsələni xüsusilə vurğuladı. Biz çalışırıq hər il hesabatda müəyyən yeniliklər edək. Bu hesabatın yenilikləri nədən ibarətdir? İlk olaraq biz hesabatı strateji planın icra vəziyyəti üzərindən icmallaşdırırıq. Əvvəlki illərdən fərqli olaraq biz bu dəfə 5 illik dövrü əhatə etdik. Niyə görə 5 illik dövr əhatə olundu? Buna cavab vermək istərdim. Hesablama Palatasının 21-25-ci illər üzrə strateji planının icra dövrünün sonuncu ili idi. Biz hər dəfə 1 ili əhatə edirdik, bu dəfə 5 illik dövrü əhatə etdik. Bu fərqlilik vardı. İkinci məsələ, biz müxtəlif sahələr, bu səhiyyə, təhsil, real sektor, işğaldan azad edilmiş ərazilərin bərpasına ayrılmış vəsaitlərin auditi üzrə əsas mühüm hesab etdiyimiz 25 nəticəni hesabata daxil etmişik. Eyni zamanda 10 vacib hesab etdiyimiz təklifi. Üçüncü istiqamət dövlət satılmaları haqqında qanun, bilirsiniz, 2024-cü ilin yanvar ayının 1-dən qüvvəyə minib. 2 ildən bir qədər çox müddət keçib. Bizim auditlərin eyni zamanda təhlillərimizin nəticəsi əsasında 10 təkliflə çıxış etmişik. 10 təklifin 7-si konseptual məsələləri əhatə edir, daha çox qanunvericilikdə dəyişiklikləri ilə bağlı təkliflərdir. 3 məsələ isə cari nəzarəti həyata keçirən dövlət qurumunun inzibatçılığının gücləndirilməsi istiqamətində. Və dördüncü fərqlilik kimi nəyi qeyd edə bilərdik? Palata öz fəaliyyətinin təsirini dövlət maliyyəsinin idarə edilməsinə müxtəlif göstəricilərlə qiymətləndirməyə çalışır. Bu həm kəmiyyət göstəriciləridir, həm də keyfiyyət göstəriciləri. Biz bu istiqamətdə də yeni yanaşmaları tətbiq etmişik və 4 fəaliyyət istiqamətinin hər biri üzrə yaratdığımız əlavə dəyəri hesabata daxil etdik. Hesablama Palatası fəaliyyətinin nəticələrini strateji plan əsasında icmallaşdırır. Bir qədər əvvəl siz bunu qısaca qeyd elədiniz. Bu yanaşmanın mahiyyəti nədən ibarətdir və bu hansı üstünlüklər qazandırır? Çox gözəl sualdır. Hesablama Palatası öz fəaliyyətində ümumiyyətlə nümunəvi təşkilat olmaq kimi bir hədəf qoyub. Bu ali audit orqanlarının beynəlxalq prinsiplərindən irəli gəlir. Dövlət sektorunda strateji idarəetmə prinsiplərinin tətbiqini dəstəkləyirik. Əgər biz strateji planın icra vəziyyəti barədə məlumatlara keçsək, deməli 5 il üzrə biz strateji planı müxtəlif illər üzrə əməliyyat planları tərtib etməklə icra etmişik. Eyni zamanda monitorinq sistemləri qurmuşuq. 90-dan yuxarı göstərici əsasında fəaliyyətimizi qiymətləndirmişik. 90%-dən yuxarı icra var fəaliyyətlərin icrasında, nəticələrdə təxminən 80%-dən yuxarı icra var. Biz strateji planın icrası üçün ayırdığımız vəsaitlər isə 80%lik icra olunub, plan faktdan söhbət gedir. Müqayisə etsək, strateji planın effektiv icrasından danışa bilərik. Yəni
istifadə etdiyimiz vəsait nəticəsində əldə etdiyimiz deməli göstəricilər kifayət qədər uğurlu olub. Sualınıza daha dolğun cavab vermək üçün əlavə nələr deyə bilərəm? Biz ölkədə bilirsiniz, dövlət maliyyəsinin idarə edilməsi sahəsində islahatlar həyata keçirilir. Orta müddətli xərclər çərçivəsində keçid var, nəticə əsaslı büdcə modelinə keçid var. Bu ənənəvi büdcə modelindən bir qədər fərqlənir. Ötən il Vüqar müəllimin Real TV-yə müsahibəsində də bu məsələyə xüsusi diqqət çəkilmişdi. Artıq büdcə vəsaiti nə qədər xərcləndiyi sualı bizi daha çox maraqlandırmalı deyil. Bunun müqabilində hansı nəticələr əldə etdik? Palata öz nə qədər səmərəli xərclənir? Bəli, nə qədər səmərəli oldu, nələr əldə etdik, nə qədər nəticəli oldu. Biz özümüzün fəaliyyət hesabatında strateji planın hesabatlığını təqdim etməklə ölkədə aparılan bu islahatlara dəstək vermək istədiyimizi göstəririk. Bu ilin əvvəlində Prezident İlham Əliyev tərəfindən dövlət idarəçiliyinin müasir çağırışlara uyğunlaşdırılması məqsədi ilə Azərbaycanın yeni rəqəmsal arxitekturasına həsr olunmuş müşavirə keçirildi. Bu kontekstdə Hesablama Palatasında dövlət auditinin rəqəmsallaşdırılması istiqamətində hansı işlər həyata keçirilir və ya belə bir planınız varmı? Olduqca vacib məsələyə toxundunuz. Cənab Prezident tərəfindən müvafiq istiqamətdə tapşırıqlar verilib. Həmin tapşırıqlar Hesablama Palatasının da məsuliyyətini artırır, qarşısında yeni vəzifələr müəyyən edir. Hesablama Palatası yeni strateji planına uyğun olaraq bu istiqamətdə artıq fəaliyyətlərə başlayıb. Dövlət auditinin rəqəmsallaşdırılması ilə bağlı. Ümumən biz əgər beynəlxalq təcrübəni də araşdırsaq, dövlət auditi artıq süni intellektin tətbiqi, maşın öyrənməsi, böyük məlumatların deməli emalı istiqamətində inkişaf edir. Palata artıq bu istiqamətdə bəzi işləri həyata keçirdib. Hansı işləri həyata keçirmişik? Yeni informasiya sistemini qururuq hal-hazırda. Bu informasiya sistemi artıq bir texnoloji platforma yaradılıb. İnformasiya sistemi hökumət buludunda yerləşdirilib. Bu hüquqi haqların, eyni zamanda müvafiq tapşırıqların tələbindən irəli gəlir. Vahid giriş sistemi var. Elektron imza ilə təsdiqləməklə müxtəlif dövlət qurumları, hal-hazırda son məlumatlar 400-dən yuxarı dövlət qurumu, bundan 200-dən yuxarı qurum ayrıca baş kredit sərəncamçısıdır. Artıq bunlar müvafiq informasiya sisteminə daxil olmaqla məlumatları ötürürlər. Bu cari ildə gördüyümüz artıq işlərdir. Ötən ilin sonu və cari ildə gördüyümüz işlər. Nələri planlaşdırırıq? 100-dən çox meyar əsasında toplanan məlumatların qiymətləndirilməsini nəzərdə tutmuşuq. Avtomatik, yəni sistem vasitəsilə qiymətləndirilməsini nəzərdə tutmuşuq. Eyni zamanda məlumatların digər dövlət qurumlarının informasiya sistemlərinin məlumatlarının bizim informasiya sisteminə ötürülməsi məsələsi nəzərdə tutulub. Artıq 5-dən çox dövlət qurumunun informasiya sistemindən bu məlumatların əldə olunması ilə bağlı razılıqlar da var. Növbəti mərhələdə süni intellekti tətbiq etmək niyyətindəyik. Bu prosesləri bir qədər də avtomatlaşdıracaq. Eyni zamanda auditi fiziki məkandan asılılığını azaldacaq. Əsas məsələlər bunlardır. Ümumən yekunda həm nəzarət tədbirləri, həm də büdcə prosesində verdiyimiz rəylərlə bağlı buna ayırdığımız resurslar həm vaxt baxımından, həm də kadr baxımından hesab edirik ki, daha da optimallaşacaq. Ən çox məncə tamaşaçıları bu sual maraqlandıracaq. Aparılan auditlər zamanı daha çox hansı sahələrdə maliyyə intizamı pozuntuları aşkar edilib, rast gəlinir və bu sahələr üzrə sistemli problemlər nədən qaynaqlanır? Suala cavaba keçməzdən əvvəl qısaca bəzi statistik məlumatları diqqətə çatdırım. Hesabat ilində biz 48 nəzarət tədbiri həyata keçirmişik. Bunlardan 43-ü audit formasındadır, 5-i analitik fəaliyyət formasında. Auditlərin də 30-u uyğunluq auditi olub, 7-si maliyyə auditi və 6-sı səmərəlilik auditi. Aşkarlanan nöqsanların məbləği 1.5 milyard manat məbləğindədir. Biz bu nöqsanları müxtəlif aspektlərdən qiymətləndiririk. 3 əsas aspektimiz var. Birincisi uyğunluq aspekti, ikincisi maliyyə aspekti, üçüncüsü səmərəlilik aspekti. Uyğunluq aspekti daha çox hüquqi aktların tələblərinin pozulması ilə bağlıdır. 584 milyon manat məbləğində uyğunsuzluq müəyyən etmişik. Bunun 170 milyon manatı büdcəyə zərərdir.
170 milyon manatdan təxminən 100 milyondan bir qədər yuxarı ilə məbləğlə bağlı dövlət vəsaitinin bərpası ilə bağlı kollegiya qərarlarımız var. 40 milyon manat məbləğində pozuntularla bağlı materiallar hüquq mühafizə orqanlarına göndərilib. Təxminən 29 milyon manat məbləğində satsam ödənişlərlə əlaqəli olduğu üçün biz bu vəsaitin bərpası ilə bağlı qərarlar qəbul etməmişik. Həmin vəsaitlərin biz dayandırılması üçün qərarlar vermişik. İkinci aspekt maliyyə aspektidir. Bu təhriflərlə əlaqəlidir. Yəni maliyyə əməliyyatları maliyyə hesabatlarında düzgün əks olunurmu, olunmurmu? Bəzən mediada buna mənimsəmə kimi belə deyək ki, baxılır. Bu o deyil. Müvafiq deməli əməliyyatlar maliyyə əməliyyatlarının hesabatlarda müvafiq maliyyə hesabatlığı çərçivəsinə uyğun əks etdirilməməsi məsələsidir. 600 milyon manatdan yuxarı təhrif müəyyən etmişik. Üçüncü aspekt səmərəlilik aspekti, səmərəsiz xərclərdir. Avadanlıqların, əsas vəsaitlərin istifadəsiz qalması, bəzi hallarda dövlət deməli qurumları özlərinin funksiyalarına aid olan məsələləri üçüncü şəxslərə ötürür. Bunun üçün satnamə deməli satnamalar keçirilir, müqavilələr bağlanılır. Bu istiqamətdə ödənişləri biz səmərəsiz xərc kimi qiymətləndirmişik. Eyni zamanda biz nöqsanları müxtəlif qruplar üzrə bölürük. Say baxımından büdcə qanunvericiliyinin pozuntusu, dövlət satnamaları sahəsində pozuntular, eyni zamanda əsaslı xərclər üzrə pozuntular üstünlük təşkil edir. Portfelin 48 auditin təxminən 75%-də biz büdcə qanunvericiliyi pozuntusu hallarından rastlaşırıq. Yarıdan çoxunda satnamalarla bağlı nöqsanlar qeyd olunur. Eyni zamanda əsaslı xərclər də kifayət qədər əhəmiyyətlidir. Əsaslı xərclər üzrə nöqsanlar. Hesablama palatası həm də aşkarladığı nöqsanlarla bağlı tövsiyələr də verir. Bu tövsiyələrin icra səviyyəsi nə yerdədir və bu tövsiyələrə nə dərəcədə əməl olunur? Ümumən birinci sualda belə bir cavab verdi ki, palata fəaliyyətinin təsirini müxtəlif indikatorlar üzrə, müxtəlif göstəricilər üzrə qiymətləndirir və bunlardan ən vacibi bəlkə də dediyiniz məsələdir, təklif tövsiyələrinin icra faizi. Biz həm auditlərdə, həm də rəylərimizə, təklif tövsiyələrimizə daxil edirik. Ötən ilin iş planı üzrə təkliflərimizin icra faizi 71,5%-dir. Bu kifayət qədər yüksək göstəricidir və əvvəlki illərlə müqayisədə biz bu istiqamətdə artımı müşahidə edirik. Ümumilikdə 303 tədbir müəyyən edilib kollegiya qərarlarında. Bunun 202-si tam icra olunub. 35 tədbirin vaxtı bitməyib, yəni qərarda müəyyən edilmiş müddət bitmədiyi üçün qurum tərəfindən hələ ki bizə məlumat verilməyib. Qalan hissəsi qismən icra və icrasızlardır. Biz heç bir təklif tövsiyəni nəzərdən çıxarmırıq, proses izlənilir. İzləmə gedir həm daxildə informasiya sistemi vasitəsilə, eyni zamanda rəsmi internet səhifəmizin də müvafiq bölməsi var. Oradan da həmin məlumatlarla tanış olmaq olur. Hər bir qərarın statusu, icra statusu barədə məlumatlarla. Eyni zamanda biz təklif tövsiyələrimizin icrasını təkrar hansısa quruma auditə gedəndə bir də qiymətləndirməyə çalışırıq. Ümumən apardığımız auditlər göstərir ki, təkrar auditə gedərkən 75% hallarda müəyyən mənada maliyyə təsərrüfat fəaliyyətində yaxşılaşma halını müşahidə edirik. Maliyyə nizamında təkmilləşdirməni, yaxşılaşmanı müşahidə edirik. Bu daha çox dediyim məsələ, təklif tövsiyələrlə bağlı məsələ say etibarilə hansı effekt olub, bu barədə məlumat verdim. Maliyyə effekti barədə də məlumatlar qısaca məlumat verim. Ötən ilin iş planı üzrə biz 100 milyondan yuxarı məbləğlə bağlı dövlət vəsaitinin bərpası ilə bağlı kollegiya qərarlarımızda müvafiq tədbirlər müəyyən olunmuşdur. 90 milyondan 93 milyon manat məbləğində vəsait bərpa olunub. Bundan əlavə əvvəlki ilin iş planları üzrə də müəyyən məbləğlər bərpa olunub. Bunun da məbləği 15 milyondan yuxarıdır. Ümumilikdə 110 milyondan yuxarı vəsait ötən il ərzində, yəni 2025-ci il ərzində bərpa olunub. Eyni zamanda 400 milyondan yuxarı maliyyə tərifləri maliyyə hesabatlarında düzəldilib. Bu da təklif tövsiyələrimizin maliyyə effekti barədə məlumatlardır. Tamirli müəllim, dövlət büdcəsinin formalaşmasında iştirak edən hər bir vətəndaşın büdcə vəsaitlərinin hansı şəkildə xərclənməsi ilə bağlı məlumat almaq hüququ var. Dövlət auditinin nəticələrinin ictimaiyyətə açıqlanması və şəffaflığın artırılması istiqamətində hansı addımlar atılır?
Bu istiqamətdə Hesablama Palatası özünün kommunikasiya strategiyasına uyğun fəaliyyətlərini həyata keçirir. Müvafiq dövlət orqanının metodoloji sənəd əsasında bizim bu kommunikasiya strategiyası tərtib olunub və bizim illik hədəflər var. Hər il portfel üzrə açıqlanan audit nəticələrinin faizinin artırılması. Hazırda bu göstərici 70%-dən yuxarıdır. Bu kifayət qədər yüksək göstərici hesab oluna bilər. Əvvəlki, yəni strategiyadan əvvəlki dövrdə bu təxminən 50% idi. 20% bənlik artımı müşahidə edirik. Eyni zamanda illik hesabatımız tam həcmdə rəsmi internet səhifəsinə yerləşdirilir. Dövlət büdcəsinin icrası və layihəsi, büdcədənkənar dövlət fondlarının büdcəsinin layihəsi və icrasına verdiyimiz rəylər də saytımızda tam həcmdə yerləşdirilir. Eyni zamanda həmin sənədlər üzrə xülasələr, oxunaqlığının artırılması üçün xülasələr hazırlayırıq. Bu sənədlərlə də tanış olmaq olar. Auditlərin nəticəsini iki istiqamətdə biz təqdim edirik ictimaiyyətə. Dövlət Auditi jurnalı vasitəsilə, hansı ki, o da ildə 4 dəfə deməli nəşr olunur. Yəni rübdə bir dəfə nəşr olunur. Bəli, bir dəfə nəşr olunur. Auditor hesabatları ixtisarla daxil edilir. Eyni zamanda audit xülasələri həmin jurnala daxil olunur. Eyni zamanda saytımızın bir alt bölməsi var, dövlət auditinin nəticələri. Bu bölməyə də biz deməli məlumatları daxil edirik. Bundan əlavə bəzi hallarda media subyektləri tərəfindən bizə informasiya sorğularına müraciət olunur. Həmin informasiya sorğularının deməli cavab olaraq da biz nəzarət tədbirinin nəticələrlə bağlı məlumatları təqdim edirik. Audit zamanı heç olurmu ki, hansısa qurum maneçilik törətsin, əngəl törətsin və auditə imkan verməsin? Əgər biz 2025-ci ilin iş planı üzrə deməli açıqlanan audit nəticələri barədə məlumatlarla tanış olsaq, Dövlət Auditi jurnalında biz bu məlumatları təqdim edirik. Birbaşa maneçilik hallarına rast gəlmirik. Qurumlar tərəfindən müvafiq deməli şərait yaradılır. Bəzi hallarda ola bilər məlumatların təqdim olunmasında yubanmalar var, amma bu heç bir halda şəraitin yaradılmasına mane kimi qəbul olunmamalıdır. Tamam, istərdim ki, Hesablama Palatasının qarşıdakı dövr üçün əsas prioritetləri və hədəfləri barədə sonda məlumat verəsiniz. Hesablama Palatası bayaq birinci sualda qeyd elədik ki, 21-25-ci illər üzrə strateji planın artıq icra dövrü bitdi. Yeni strateji plan tərtib edib 26-30-cu illəri əhatə edəcək bu strateji plan. Burada müxtəlif deməli məqsədlər var. 2 məqsəd müəyyən eləmişik. 3 yekun nəticə, 9 aralıq nəticə və hər bir üzrə fəaliyyətləri cari ildən başlayaraq həyata keçirməyə başlamışıq. Bəzi məsələləri artıq digər suallarda cavablandırmağa çalışdıq. Rəqəmsallaşma ilə bağlı hansı planlar nəzərdə tutulub. Bundan əlavə biz cari ildə paralel auditləri nəzərdə tutmuşuq. 2 ölkənin ali audit orqanı, bu Türkiyə və Pakistandır. Onlarla birgə paralel deməli auditlər aparacağıq. Eyni zamanda Hesablama Palatasının auditinin keyfiyyətinin artırılması üçün ən son standartlara uyğun keyfiyyətin idarə edilmə modeli qurulub. Bu modelin tətbiqinin genişləndirilməsini 2026-cı ildə nəzərdə tutmuşuq. Hörmətli Vüqar müəllimin Milli Məclisin iclaslarında qeyd etdiyi kimi hesabat ilində, cari ildə daha doğrusu 45 audit nəzərdə tutulub. Auditlər müxtəlif deməli sahələrdə həyata keçiriləcək. Büdcədənkənar dövlət fondlarının üçündə biz audit nəzərdə tutmuşuq. Bu Dövlət Neft Fondu, İşsizlikdən Sığorta Fondu və Dövlət Sosial Müdafiə Fondudur. Məqsədli büdcə fondları üzrə auditlər nəzərdə tutulub. Eyni zamanda işğaldan azad edilmiş ərazilər üzrə auditlər həyata keçiriləcək. Digər bir məsələ, bu il biz 2 beynəlxalq tədbirə ev sahibliyi etməyə nəzərdə tuturuq. Biri dövlət satınalmalarla bağlı beynəlxalq bir iki qrup var. Onun Bakı şəhərində toplantısını, illik toplantısını təşkil edəcəyik. Eyni zamanda TÜRKSAY, hansı ki ötən il quruldu, TÜRKSAYın illik toplantısını Bakı şəhərində ilin sonuna doğru təşkil etməyə nəzərdə tuturuq. Əsas məsələlər bunlarla bağlıdır. Bir də sonda bir məsələ də ola bilər. Bu informasiya sistemlərinin auditi ilə bağlıdır. Bizim əvvəlki strateji planın aksayan hissələrindən biri bu idi. Bu il artıq müvafiq dövlət orqanı ilə birgə müzakirələr aparırıq, birgə auditləri həyata keçirməyi planlaşdırırıq. Minnətdaram. Çox sağ olun. Tamamilə müəllim, suallarımıza ətraflı cavab verdiyiniz üçün. Təşəkkür edirəm. Sağ olun. Qeyd edim ki, bu günlərdə Milli Məclisdə Hesablama Palatasının 2025-ci il üzrə hesabatı dinlənildi və bu hesabat xəbər adamları üçün də həm yaxşı xəbərə çevrildi, həm də
tamaşaçılar üçün maraqlı xəbərlər çıxartmaq oldu bu hesabatdan. Elə həmin hesabatla bağlı biz Hesablama Palatasında palatanın aparat rəhbəri Tamerlan Yusifzadə ilə 2025-ci ildə görülmüş işlərə nəzər saldıq. Sağ olun.